Sözün dəyəri onun çəkisindədir. Söz var çox qısadır, amma yükü ağırdır. Çəki sözü qədim mənbələrdə çokan kimi verilib, zərbə anlamına gəlir. Rus dilindəki çəkan kəlməsinin kökü bu sözdəndir. Çəkic və çaxmaq sözləri ilə eyni fleksiyaya malikdir. Günümüzdə çəki sözü bir şeyin tərəzidə çəkilməklə müəyyənləşdirilən ağırlıq mənasına uyğundur. Hər sözün xüsusi bir ölçüsü var. Ölçüsü söylenen söz kulak yırtar. Sözümüz sözdür.